Bakı Şəhər Halqası Əməliyyat Şirkəti tərəfindən bu il 4-6 iyun tarixlərində Bakıda baş tutacaq növbəti Formula 1 Azərbaycan Qran Prisinin işıqlandırılmasında birbaşa iştirak edəcək yerli media nümayəndələri üçün məlumatlandırma xarakterli seminar keçirildi. Yeni qaydalara əsasən qırmızı bayraqla dayandırılan yarışların müddəti 4 saatdan 3 saata endirilib. Həmçinin artıq yarış həftə sonu 4 gün deyil, 3 gün davam edəcək. Demək olar ki, son hazırlıq işləri görülür. Bütün sahələrdə, bütün funksiyalar üzrə hazırlıqlar öz qaydasında gedir. Trasın quraşdırma və təmir quraşdırma hazırlıq mərhələsi plan üzrə gedir. Artıq özünüz də gördüyünüz kimi tras boyu bariyerlər, istər təhlükəsizlik bariyerləri, istərsə də quraşdırma işləri öz qaydasında gedir. Lakin yarışın son, trasın son hazırlıq işləri, ən son yəni zəruri işləri artıq tras bağlandıqdan sonra yarış həftəsində yekunlaşacaqdır. Eyni zamanda paddock ərazisində, paddock deyilən ərazilərdə komandaların müvəqqəti olaraq yerləşdiyi mənzil qərargahda və həmçində qarajların yerləşdiyi ərazidə son hazırlıq işləri tamamlanmaq üzrədir. Bu il Bakıda yarış həftə sonu ərzində Formula 1 ilə yanaşı Formula 2 yarışı da baş tutacaq. Qeyd olundu ki, müxtəlif istiqamətlər üzrə baş tutacaq bu layihələr çərçivəsində Formula 1-də təcrübə proqramı yaradılacaq, qadın pilotların iştirakı stimullaşdırılacaq, məktəblilərə və tələbələrə maddi və texniki dəstək göstəriləcək, birdəfəli plastiklərdən istifadə minimuma endiriləcək, dayanıqlı hibrid yanacaqlı mühərriklərin inkişafı təşviq olunacaq, həmçinin yarışların keçirildiyi ölkələrdə yerli İctimaiyyətin davamlı inkişafına xüsusi dəstək göstəriləcək.